Başlamamız xeyir olsun salam Ömər Beyinizi. Futbolçularımı təbrik edirəm. Çox vacib olan 3 xalı kazandılar. Yaxşı sürət gördüm oyunda, yaxşı dinamika gördüm. İlk hissə biraz belki daha çətin oldu ama ikinci hissə her şey biraz asanlaşdı. Və bütün oyuncular belə deyək oynamaq şansı kazandı. Hansı ki her oyun, her futbolçunun təcrübə toxuması çox vacibdir və bunu da layiqincə yerinə yetirə bildilər. Cavidə oğulları arzulayıram. Çox yaxşı iş görür və bütün yerli futbolçular, cavan futbolçular hər birinə şərait yaradır oynamaq üçün. Şamaxıya oğulları arzulayıram. Qədər.